Çox sağ ol, təşəkkür edirəm. Adətən dincəlmək üçün bir çox vaxtlarda yolumuzu kafe şoplardan salırıq. Lakin bu dəfə həmişə getdiyimiz ünvanı dəyişib Kaşalate kafesindən sala bilərik. Buna səbəb isə burada işləyən əməkdaşlarımızın inklüziv şəxslər olmasıdır. Kaşalate kafe ölkəmizdə ilk inklüziv kafedir. Buranın fəaliyyətə başlamasında məqsəd xüsusi əlilliyi olan gənclər və onların ailə üzvləri üçün iş mühiti yaratmaq və cəmiyyətə inteqrasiyalarını təmin etməkdir. Bu kafenin daxilində 20 işçi işləyəcək və onların 10-u autizmli və Down sindromlu gənclərdir ki, biz bu formatı cəmiyyətimizə tanıdaraq, əslində fərqli olan şəxslərə qapılar açıldığında, onlara doğru müdaxilələr edildiyində, cəmiyyət öz qucağını onlara açdığı müddətcə onlar da işləyə bilər və iş sahibi ola bilərlərin mesajını verəcəyik. Fərqli dostlarımızın iş prinsipi növbəli şəkildə aparılır. Burada onlara yardım edən insanlar da var. Menyu isə təkcə kofe və çaydan ibarət deyil. Kaşalatada müştərilərə şirniyyatlar da təklif edilir. Müştərilər üçün kofe düzəldirəm və bu mənə xoşbəxtlik gətirir. Burada işlədiyim üçün sevincliyəm, xoşbəxtəm. Bizim kafeyə tez-tez gəlin. Kafenin yaradılmasında Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi, KOBİA, SOKAR, PAŞA Holding və Trendyol Azərbaycan tərəfindən dəstək göstərilib.